Orta məktəb şagirdləri üçün təşkil olunmuş sürətli kimya kursumuza daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu məhlullardır. Ümumiyyətlə qeyd etmək istərdim ki, məhlullar mövzusu ilə bağlı iki video çarxı hazırlanmışdır. Bu həmin seriyanın ilk video çarxıdır. Burada siz məhlullar mövzusunun nəzərə anlayışları ilə tanış olursunuz. İkinci video çarxımızda isə biz məhlullarda istifadə olunan düsturlar və həmin düsturlara aid məsələ həlli nümunələri ilə tanış olacağıq. İlk öncə gəlin, məhlullardan öncə dispeç sistemlərlə tanış olaq. Çünki bilməlisiniz ki, əslində məhlullar dispeç sistemlərə daxildir. Yəni, necə deyirlər, bütün məhlullar dispeç sistemlərdir, amma bütün dispeç sistemlər məhlul deyildir. Tərifə görə bir və ya bir neçə maddənin kiçik hissədiklər şəkilində digər maddədə paylanmasından alınan qarışıqlara dispeç sistemlər deyilir. Dispeç sistemləri daha ayağını başa düşmək üçün onun komponentlərini aydınlaşdırmaq lazımdır. Dispeç sistemin komponentləri dispeç faza və dispeç mühitdir. Bunları biz həll olan maddə və həll edici kimi adlandırırıq. Əslində, həll olan maddə dediyimiz dispeç fazadır, həll edici dediyimiz isə dispeç mühitdir. Dispeç fazanın dispeç mühit içərisində paylanmasından dispeç sistem əmələ gəlir. Bizim gündəlik həyat misalında, misal üçün, şəkəri suda həll edirsinizsə, burada şəkər olur dispeç faza və onun həll olduğu su isə olur dispeç mühit. Dispers faza və dispers mühit müxtəlif agregat hallarında olabildiğindən məhlulların bir neçə formaları və bir neçə növləri əmələ gəlir. Və bunlar çox rəngarəngdir. Təsəvvür edin ki, məsələn, bizim əgər həll edicimiz qazdırsa, biz qaz içərisində nə həll edə bilərik? Qaz içərisində başqa qazı həll eləmək olarmı? Yəni, burada həll etmədən sözüm qarışdırma mənasında başa düşmək lazımdır bunu. Qaz içərisində başqa qazı qarışdırmaq olar. Qazın içərisində mayının buxarını qarışdırmaq olar. Qazın içərisində toz halında bərk maddəni qarışdırmaq olar. Və buna görə də biz müxtəlif növlü dispeç sistemlər ala bilirik. Və bunlar çox rəngarəng və müxtəlif saylı ola bilirlər. Dispeç sistemləri indi biz təsnif edəcəyik. İlk öncə nəzərə alaq ki, bu dispeç sistemlər heç də bizə yad olan bir şeylər deyil. Biz bunları gündəlik həyatda qarşımıza çıxan müxtəlif misallarla tanıyırıq. Bu şəkildə gördüklərinizin hamısı bizim gündəlik təmasda olduğumuz dispeç sistemlərdir. Bunu yada salmaqda fayda var. Və agregat halına görə dispeç sistemləri bölürük 3 yerə. Bərk halda olan dispeç sistemlər, maya halda olan və qaz halda olan. Maya və qaz halda olan dispeç sistemlər aydındır. Amma görürəm ki, bərk halda olan dispeç sistemlər biraz təcrübəli gəlir. Bərk halda dispeç sistem necə ola bilər? Baxın, kimyanın bir bölməsi var. Bərk məhlullar, yəni ərintilər dediyiniz metal ərintiləri. Onlar sırf bərk məhlullardır. Əslində, biz onları hazırlayarkən metalların maya formasından istifadə edirik. Daha sürətli geçsin deyə proses. Amma sizə fizika kitabından bir təcrübə yadınıza salım. İki metalı bir-birinin üzərinə qoyub, metal löf olsun və ya metal parçası olsun, üzərinə müəyyən bir ağırlıq tətbiq etdiyiniz zaman, müəyyən bir müddət sonra biz o metalların bir-birinə qarışdığını müşahidə edirdik. Və beləcə, iki bərk halda olan maddə bir-birinə qarışırdı və dispeç sistemin tərifinə görə oradan da bir dispeç sistem əmələ gəlirdi. Ona görə də dispeç sistemlər bərk halda da ola bilir, maya halda da ola bilirlər. Bir çox dispeç sistemlər maya haldadır, bunu bilirsiniz və qaz halında da ola bilirlər. Həll olan hissəciyin ölçüsünə görə dispeç sistemlərinin təsnifatı çox maraqlıdır. Burada nanometr hesabı ilə ölçü aparılır və həll olan maddənin ölçüsünə baxılır və buna görə də 3 bölməyə ayrılır dispeç sistemlər. Belə deyək, həqiqi məhlullarımız var, hansı ki onlarda hissəciyin ölçüsü 1 nanometrdən daha kiçik olur. Bu 1 nanometrdən kiçik ölçü də molekulların və ionların ölçüsü tərtibində olur. Ona görə də həqiqi məhlulların içərisindəki həll olan maddənin hissəcikləri ya molekullar halında olur, ya da ki, ionlar halında olur. Koloid məhlullara gəldiyimiz zaman isə ölçü biraz da böyüyür. 1 nanometrdən 100 nanometrə qədər olur bu aralıqda. Koloid məhlulların bir çox xarakteri xüsusiyyətləri var ki, onları həqiqi məhlullardan və bundan sonra öyrənəcəyimiz asılqanlardan fərqləndirir. Koloid məhlullarının bu cür rəngarəng kimyası kimyanın yeni bir bölməsini yaradıb, koloidlər kimyası. Orada sırf koloid məhlullara baxılır. Ümid edirəm ki, biz bu video çarxları tamamladıqdan sonra koloid məhlullar haqqında da əlavə bir video çarx hazırlayarıq. Amma bilmək lazımdır ki, koloid məhlullar mövzumuza daxil deyil. Onların tindal konusu onlarda müşahidə olunur və onlarda sedimentasiya, difuziya tarazlığı kimi hallar müşahidə olunur və bunlar sırf böyük bir elmin mövzulardır. Bunlar haqqında ətraflı sonra danışarıq. Sonra bizdə asılqanlar var. Asılqanlar nədir? Hissəcik ölçüsü artıq 100 nanometr keçdiyi zaman, həll olan maddənin hissəcik ölçüsündən danışırıq, bu zaman asılqanlar əmələ gəlir.
Asılganlar iki cür olur. Yani her olan maddenin maye veya berk olmasına asıl olarak asılganları iki yere bölürük. Suspenziyalar ve emulsiyalar. Suspenziya nədir? Əgər her olan maddenin hissəcikləri berk haldadırsa, bu zaman adlandırılır suspenziya. Yox, her olan maddenin hissəcikləri maye haldadırsa, bu zaman da adlandırılır emulsiya. Misal üçün, yağ su karışığını biz adlandırırıq yağ su emulsiyası veya təbaşirin suda həll olmasından, orada artık həll olma nə qədər düzgündür, bunu özünüz qərar verərsiniz. Həll olmasından dırnaqları yenə qoyaq. Alınan sistemə isə biz deyirik nə? Suspenziya. Əslində terminə baxdığınız zaman əslində elə suspens sözünün belə deyək də tərcüməsi elə asılı qalmaq, asılmaq deməkdir. Ona görə də onu asılqanları niyə suspenziya və emulsiya kimi iki yerə bölürlər? Məsələn onların aqreqat hallarındakı fərqlilikdir. Bu terminləri qarışdırmamağınız üçün məsləhət görürəm ki, yağ su emulsiyası anlayışını beyninizə hopdurun və yağ su emulsiyası anlayışını beyninizdə hopdurandan sonra biləcəksiniz ki, emulsiya maye ilə mayenin qarışığıdır, suspensiya isə aydın məsələdir ki, bərkin mayeyə qarışmasından alınan sistemdir. Və bu bizim gündəlik həyatdan olan bir nümunədir. İndi artıq yuxarıdakilərə əsasən siz deyə bilərsiniz, bu həqiqi məhluldumu, koloid məhluldumu yoxsa asılqandımı? Təbii ki, bu bir həqiqi məhluldur. Bu şəkildə biz yenə bir həqiqi məhlul, bir koloid məhlul və asılqan görürük. Birinci şəkildə gördüyünüz həqiqi məhluldur. Yəni, şəkər olsun və ya duz olsun, onun suya qatılmasından alınır həqiqi məhlul. İkinci və üçüncülər maraqlıdır. Burada ikinci asılqandır və mən bildiyim qədərlə o suspenziyadır. Üçüncü isə koloid məhluldur. Baxın, asılqanla koloid məhlul bir-birinə çox oxşuyur. Siz onları necə fərqləndirə bilərsiniz? Təbii ki, bir müddət gözləməklə. Əgər o asılqandırsa, koloid deyilsə, bir müddət gözlədikdən sonra o çökəcək. Dibə çökür. Niyə? Çünki hissəciyin ölçüsü 100 nanometrdən böyük olduğu üçün artıq ağırlaşır və zaman keçdikcə gravitasiya qüvvəsi difuziya üstün gəlir və o ağırlaşaraq dibə doğru yığılır. Amma əgər o koloid məhluldursa, siz onu nə qədər gözləsəniz də orada dibə çökmə müşahidə olunmayacaq. Məsələn, südün çökməsi özünüz bilirsiniz ki, ancaq sentrifuqa adlandırılan xüsusi cihazlar vasitəsilə buna nail olmaq mümkündür. Bir digər maraqlı mövzu məhlullar haqqında olan nəzəriyyələrdir. Məhlullar haqqında indiyə qədər verilmiş iki fərqli nəzəriyyə var. Məhlulların fiziki nəzəriyyəsi və məhlulların hidrat nəzəriyyəsi. Müasir təsəvvürlər hər iki nəzəriyyəni özündə birləşdirir və ümumi bir xarakter daşıyır, belə deyək. Fiziki nəzəriyyə həll edici və həll olan maddə arasındakı qarışıqlı təsiri nəzərə almırdı. Əslində fiziki nəzəriyyə baxımından məhlullar elə qarışıqların bir növüydü. Fiziki nəzəriyyənin tərəfdarları Arrhenius, Vantov və Ostwald idi. Tezliklə fiziki nəzəriyyə özünü doğrultmadı. Niyə? Çünki həll olma zamanı enerji dəyişmələri baş verirdi, istiliyin ayrılması, udulması və bunu gördü ikinci nəzəriyyə, yəni hidrat nəzəriyyəsinə ehtiyac duyuldu. Hidrat nəzəriyyəsi məhlullara fiziki kimyəvi sistemlər kimi baxır. Baxın, burada həm fiziki, həm də kimyəvi sözü var. Yəni artıq kimyəvi tərəflərə baxmağa başlayır bu nəzəriyyə öncəkindən fərqli olaraq. Hidrat nəzəriyyəsinin tərəfdarları, yəni belə deyək, yaradıcıları Mendeleyev, Kablukov və Kisyakovski idi. Hidrat nəzəriyyəsi əslində ilk öncə solvat nəzəriyyəsi olaraq yaradılmışdı. Bunu da deyim sizə. Deməli, sol və həll etmək deməkdir. Hidrat nəzəriyyəsi nə zaman olur? Əgər həllecinin su olursa, hidrat nəzəriyyəsi adını alır. Yəni, əslində o nəzəriyyə ilə solvat nəzəriyyəsidir. Sol və dediyimiz kimi həll olma deməkdir. İndi müasir nəzəriyyəyə baxaq. Həll olmanın fiziki kimyəvi proses kimi qavrayan nəzəriyyə müasir nəzəriyyədir. Yəni bugün bizim işlətdiyimiz nəzəriyyədir. Bu nəzəriyyənin tərəfdarları əslində məhlullara fiziki kimyəvi sistem kimi baxır və özündən öncəki iki nəzəriyyənin hər ikisindən müəyyən məqamları özündə saxlayır. Yəni məhlullar fiziki sistemlərdir. Fiziki qarışıqlar kimi də baxmaq olar onlara və onlara kimyəvi hadisələr də içində müşahidə olunur. Çünki enerjinin ayrılması, udulması, rəng dəyişilməsi kimi hallar var və ona görə də məhlullar deyirik fiziki kimyəvi sistemlər və məhlulun əmələ gəlməsi də təbii ki fiziki kimyəvi prosesdir. Hidratlaşmadan danışmadan öncə hidronun su olduğunu bir daha yadınıza salmaq istəyirəm. Necə ki, solvat nəzəriyyəsi hidrat nəzəriyyəsi olmağı üçün onun həll edicisinin su olmağı lazım idi. Hidratlaşma nədir? Əslində aşağıda bir şəkil var, görürsünüz.
Çekil deyəndə reaksiya var orada. Həmin reaksiyada ağ rəngli misulfat su ilə birləşdiyi zaman göy rəngli misulfat kristal hidratı əmələ gətirir. Baxın, burada üstəgəl işarəsindən vuraq işarəsi ilə, yəni nöqtə ilə əvəz olunmasının çox böyük əhəmiyyəti var. Nöqtə ilə əvəz olunma o deməkdir ki, yəni həmin su həmin maddənin tərkib hissəsidir. Yəni ona bağlanıb, yəni o su molekulları ilə həmin hissəcik arasında müəyyən bir kimyəvi bağlantı var, kimyəvi rabitə var. Ona görə o öncəki formadan fərqlənir. Məhz bu vuraq işarəsi onu göstərir ki, məhlullar fiziki sistem ola bilməz. Burada fiziki kimyəvi sistem olmalıdır. Yəni arada qarşılıqlı təsir müşahidə olunmalıdır. Bunun nəticəsi hidratlaşmadır. Yəni hidratlaşma nədir? Maddənin özünə suyu birləşdirməsidir. Əslində burada siz duz görürsüz, amma duzlardan başqa maya halda olan maddələr də hidratlaşa bilirlər. Bunu da bilmək faydalıdır. Və hidratlaşmanın maraqlı effektləri var. Bunlardan biri rəng dəyişməsidir. Məsələn, bu şəkil elə bu reaksiyanın şəklidir. Burada görürsüz, misulfat ağ rəngli idi. Su ilə təmasda olduğu zaman artıq rəngini dəyişir göyə. Çünki misulfat kristal hidratı artıq sulfatın belə deyək də, özü ilə eyni rəngdə deyil və ona görə də orada artıq rəng dəyişməsini siz müşahidə edə bilirsiniz. Və burada su vacibdir. Həmin suya deyirik kristallaşma suyu. Bir çox məsələlərdə sizdən həmin su ilə bağlı hesablamalar tələb olunur. Və burada bilmək lazımdır ki, adətən duzların özlərinə birləşdirə bildiyi su miqdarı sabit olur. Məsələn, mis sulfat hər zaman 5 molekul su özünə birləşdirir normal şəraitdə. Yəni bunu da beyninizdə saxlayın. Az öncə qeyd etdiyimiz kimi hidratlar və kristal hidratlar var. Hidrat nə zaman kristal hidrat olur? Əslində, istənilən bir maddə özünə su birləşdirirsə, kimyəvi qarşılıqlı təsir müşahidə olunursa, bu zaman hidratlar əmələ gəlir. Əgər həmin suyu birləşdirən maddə duzdursa, yəni kristal haldadırsa, bu zaman biz oradan kristal hidratlar alırıq. Fikir verin, bu kristal hidratlardakı formullar duzların formullarıdır. Fikir verirsiniz mi bunlara? Hidratlardakilər isə, bizə yalnız sulfat turşusu verilib, onlar isə maya halda olanlardır. Yəni, buna görə də hidratlarla kristal hidratları termin olaraq ayırın. Yəni, hidrata kristal hidrat demək ya da kristal hidrata hidrat demək düzgün deyil. Orada termini fərqləndirməyi bacarmaq lazımdır. Növbəti slaydımızda danışırıq həll olma istiliyindən. Az öncə nəzəriyyədə dedik ki, həll olma zamanı biz enerji dəyişməsi müşahidə edirik və bunun zahiri effekti olur istilik. Yəni, bəzi maddələr suda həll olduğu zaman qızır, bəzi maddələr həll olduğu zaman məhlul soyur. Misal üçün, sulfat turşusunun suda həll olması qızma ilə müşahidə olunur. Ya da amonium nitratın, yəni sizin o silitra dediyiniz gübrənin suda həll olması soyma ilə müşahidə olunur. Bunun səbəbini aydınlaşdırmaq üçün belə bir sxemə baxaq. Bu sxemdə biz bir duzun və duzumuz da natrium xloriddir. Kristalındakı dağılmanı müşahidə edirik. Baxın, natrium xlorid kristalındakı ionlar, müsbət və mənfi ionlar bir-birindən ayrılırlar və məhlula keçib hidratlaşırlar. İndi gəlin görək, burada hansı proseslər baş verir. Burada ilk öncə baş verən proses kristalın dağılmasıdır. Kimyəvi rabitə bəhsindən bilirsiniz ki, əgər rabitə qırılırsa, enerji udulur. Yəni, bir rabitənin əmələ gəlməsi enerjinin ayrılması ilə müşahidə olunursa, onun qırılması enerjinin udulması ilə müşahidə olunur. Onda deməli, mən qələmi götürərək burada kristalın dağılması hissəsinə yaza bilərəm nə? Minus Q. Bu minus Q mənə nəyi deyir? Yəni, bu prosesdə enerji uduldu. Bu, endotermik bir prosesdir. İkinci olaraq mən burada hidratlaşma görürəm. Hidratlaşma nədir? Məhlula düşən ionlar su molekulları tərəfindən əhatə olunur və su molekulları ilə həmin ion arasında müəyyən bir qarşılıqlı təsir formalaşır. Və buna deyirik hidratlaşma. Az öncə biz bunu gördük. Və bu hidratlaşma nəticəsində isə enerji nəyir? Ayrılır. Çünki mən az öncə dedim ki, rabitə yaranırsa enerji nəyilməlidir? Ayrılmalıdır. Burada da plus Q. Enerji ayrılması müşahidə olunur. Üçüncü proses isə difuziyadır. Baxın, difuziyanı bu oxla göstərmişik. Burada görürsünüz bir ox. Yəni, ion kristaldan ayrıldı, məhlul içərisində müəyyən hərəkət eləməlidir. Yəni, bir yerdən başqa yerə getməlidir. Və bunun enerji sərfiyyatı nə qədərdir? Çox maraqlıdır ki, bunun enerji sərfiyyatı nəzərə alınmaya bilər. Yəni, onun enerji sərfiyyatı sıfırdır. Onda deməli, bizim alacağımız enerji əslində dağılmaya sərf olunan enerji ilə hidratlaşmadan alınan enerjinin fərqinə bərabərdir.
Aydın məsələ ki, əgər dağılmaya çox enerji sərf olunsa, hidratlaşmadan alınan enerji onu tam kompensasiya edə bilməyəcək və biz hansı halından qarşılaşırıq? Məhlulun soyuması halıyla. Yox, əgər hidratlaşmadan alınan enerji kristalın dağılmasından sərf olunan enerjini tam kompensasiya edib bizə əlavə enerji də verəcəksə, bu zaman biz burada nəylə? Eksotermik bir həll olma ilə qarşılaşacaq. Və burada qeyd edeyim ki, duzların həll olması zamanı kristal dağılması baş verdiyi üçün onların həll olması adətən həmişə də demək olar, nədir? Endotermikdir. Çünki burada həmişə kristal dağılır və ona enerji lazımdır. Amma maye maddələr suda həll olduğu zaman və ya qazlar suda həll olduğu zaman dağılmağa kristal qəfəs olmadığından, yəni enerji sərfiyyatı olmadığından hidratlaşmadan alınan enerjinin hamısı bizimdir. Yəni orada enerji itkimiz olmur və həll olma necə baş verir? Eksotermik şəkildə baş vermiş olur. Burada mən videonu iki hissəyə bölmək və birinci hissəni yekunlaşdırmaq istəyirəm. Siz əslində videonu burada saxlayıb, bir qədər istirahat edib ikinci hissəyə keçə bilərsiniz, çünki yorucu olmasın deyə. Mən isə ikinci hissə ilə davam edəcəm. Məhlullar bəhsinin ikinci hissəsi ilə qarşınızdayıq. Ümid edirəm ki, birinci hissənin video çarxını tam şəkildə izləmişsiniz. Və indi ikinci hissə ilə davam edək. Burada danışmalı olduğumuz məqam həll olmaya təsir edən amillərdir. Dediyimiz kimi, həll olma bir fiziki kimyəvi prosesdir. Əgər orada müəyyən bir kimyəvi hadisələr baş verirsə, bu zaman biz ona təsir edən amilləri bilməliyik ki, həmin hadisəni idarə eləyə bilək. Ona görə də biz həmin amillərlə tanış olaq. İlk öncə burada biz həll olma əyrilərini görürük. Həll olma əyrisi nədir? Biz bundan danışacaq. Həll olma əyrisi həll olmanın temperaturdan asılılığını göstərən qrafik təsvirlərdir. Həll olma əyriləri temperatur artdıqca maddələrin həll olma qabiliyyətində baş verən artmaları və ya azalmaları göstərir. Baxın, burada cürbəcür həll olma əyriləri var. Müxtəlif duzlar üçün olan həll olma əyriləridir. Üzərində var hamısı. Və burada biz nə müşahidə edirik? Temperatur artdıqca həmin maddələrin həll olmasında artım müşahidə olunur. Bircə natrium xloriddə, bura fikir verin, o qədər də çox artım yoxdur. Amma digər maddələrdə temperatur artdıqca həll olma artır. Niyə? Çünki az öncə qeyd etdik ki, duzların həll olması endotermik prosesdir. Yəni enerjinin udulması ilə gedir. Əgər duzların həll olması endotermikdirsə, endotermik proseslərə enerji sərf olunursa, onda deməli temperatur artdıqca həmin proseslər sürətlənməlidir. Biz bunu kimyəvi reaksiyanın sürətinə təsir edən amillərdən danışmışdıq, orada demişdik. Amma mən az öncə qeyd etdim ki, keçək ikinci qrafikə, qazların suda həll olması kristal qəfəs olmadığından endotermik yox, eksotermik müşahidə olunur. Yəni, kristalın dağılmasına enerji sərf olunmur, lakin hidratlaşmadan enerji ayrılır. Və ona görə də qazların suda həll olması temperaturla tərs mütənasib olur. Çünki biz keçən dərsimizdə də qeyd elədik. Əgər proses sizə enerji ayırırsa, sizin prosesinə enerji verməyiniz prosesi dayandırar və onu geri qaytarar. Yəni, kimyəvi tarazlıqda biz bunu danışmışdıq. Və qazların həll olması zamanı proses eksotermik olduğu üçün sizin sistemə əlavə temperatur tətbiq etməyinizə ehtiyac qalmır. Bəs yaxşı, qazları nə ilə sevindirmək olar? Qazları təzyiqlə sevindirmək olar. Qazların həll olması zamanı həcmdə dəyişilmə kəskin olduğu üçün siz sistemin həcmini dəyişməklə qazın həll olmasına təsir edə bilirsiniz. Məsələn, qazların həll olmasını burada müxtəlif nümunələr görürsünüz. Baxın, parsial təzyiq artdıqca qazların həll olmasında bir artım müşahidə olunur. Buradan təbii ki, iki sual vermək istəyirsiniz. Birinci sualınız odur ki, parsial təzyiq nədir? Parsial təzyiq qaz porsiyasının təzyiqidir. Yəni, qaz qarışığının içərisindəki hər bir qazın sahib olduğu təzyiqdir. Hər bir qazın sistemə məruz buraxdığı təzyiqdir. Məsələn, burada parsial təzyiq dediyimiz zaman biz oksigenin təzyiqindən, karbon monoksidin, azotun və heliumun təzyiqlərindən danışırıq ayrı-ayrı. Buna deyirlər parsial təzyiq. Və bir də ikinci bir sual təbii ki, vermək istəyirsiniz ki, dedik ki, bəs mayelərdə, az öncə qeyd elədik biz bunu, mayelərdə və bərk maddələrdə həll olma zamanı həcm dəyişilməsi baş verirmi? Əslində, bəzi maddələrdə biz bunu müşahidə edirik, özdə kəskin şəkildə. Məsələn, qələvlərin suda həll olması zamanı biz həcmin, ümumi həcmin müəyyən qədər kiçilməsini görürük. Amma bu qazlardakı kimi
geniş vüsət almır. Yəni geniş deyil bu həcm dəyişməsi. Və bu prosesin adı kontraksiyadır. Yəni sıxlaşma, kipləşmə deməkdir. Kontraksiya zamanı həcm dəyişməsi çox cüzi olduğu üçün orada təzyiqin həcmə təzyiqin həll olmaya təsirindən bir o qədər danışmaq düzgün olmur. Amma burada qazanın həll olması zamanı həcmdə biz kəskin dəyişilmə gördüyümüz üçün təzyiqin təbii ki dəyişilməsi həll olmaya da öz növbəsində təsir eləyir. Həll olmaya təsir edən bir başqa amil maddələrin təbiətidir. Maddələrin təbiəti elə bir şeydir ki, onu sadəcə əzbərləməlisiniz. Onun başqa bir açıqlaması, başqa bir izahı yoxdur. Həll olmasına görə maddələri 3 qrupa bölürük. Yaxşı həll olanlar var, az həll olanlar var və praktik olaraq həll olmayanlar var. Bunları necə fərqləndirəcəksiniz? Bu gördüyünüz, deməli, formulları və adları öyrənərək. Yəni bu adları öyrənirsiniz ki, qarşınıza çıxan tapşırıqlarda biləsiniz ki, sizin maddəniz yaxşı həll olandı, yoxsa az həll olandı, yoxsa praktik olaraq həll olmayandı. Burada bir dənə mən bir şey qeyd edib keçmək istəyirəm. Baxın, burada natrium, kalium və amonium duzları hamısı yaxşı həll olandı, elə mi? Burada bir axırıncı sətrə baxaq. Burada karbonatlar, ortofosfatlar, sulfidlər və silikatlar yazmışıq. Bunların natrium, kalium və amonium duzlarını çıxın. Yəni bu tür belə deyək də bunların belə natrium, kalium və amonium duzları suda yaxşı həll olacaq. Çünki bu iyonların, natrium, kalium və amoniumun bütün duzları suda yaxşı həll olur. Amma qalan duzları isə burada gördüyünüz kimi çöküntü müşahidə oluna bilir. Düzdür, bu bütün o siyahını tam əks etdirmir, amma test tapşırıqlarının həllində sizə xeyli kömək olacaq, yəni həll olanı və həll olmayanı tapmaq üçün. Bir də maddənin təbiətindən danışarkən oxşarlar oxşarlarda həll olur qaydasını yada salmaq istəyirəm. Nədir bu qayda? Bu qayda deyir ki, həll olma rabitənin tipi ilə birbaşa bağlıdır. Yəni əgər maddənin rabitə tipi ion və ya polyar kovalent isə o polyar həllicidə yaxşı həll olur. Məsələn, duzlarımız suda yaxşı həll olur, turşular suda yaxşı həll olur. Niyə? Çünki rabitələri, molekul daxili rabitələri polyar və iondur. Yəni, təbii ki, ion maddələr üçün molekuldan danışmaq düzgün deyil, o aydındır. İondur. Amma biz götürüb yağı və ya nefti və ya kerosini suda həll etmək istədiyimiz zaman alınmır ya da benzolun özünü. Niyə? Çünki onların molekullarındakı rabitələr nə deyil? Qeyri-polyardır və qeyri-polyar həll edicinin, daha doğrusu polyar həll edicinin qeyri-polyar rabitəli bir maddəni həll etməsi imkansızdır. Və biz heç vaxt universal həll edicidən danışa bilmirik, bunu da qeyd edeyim. Universal həll edici nədir? Universal həll edici elə bir maddədir ki, təbii ki bu təxəyyül əsəridir, real deyil, o istənilən bir maddəni özündə həll eləsin və oxşarlar oxşarlarda həll edir qaydası, həll olur qaydası buna imkan vermir. Yəni oxşarlar oxşarlarda həll olur qaydası deyir ki, polyar və ion maddələri yalnız polyar həll edici həll edə bilər, qeyri-polyar maddələri isə qeyri-polyar həll edici həll edə bilər. Bunu da yada salmaq faydalıdır. Oxşarlar oxşarlarda həll olur, biz onu artıq demişdik, not biraz gecikdi. İndi isə gəlin, doymuş, doymamış və ifrat doymuş məhlullardan danışaq. Baxın, burada bir həll olma əyrisi görürsünüz. Nə idi həll olma əyrisi? Dedik ki, həll olmanın temperaturdan asılılığını ifadə edən qrafik təsvirləri idi. Bu əyriləri əslində çox vacibdir, bunu mən qeyd edeyim. Məhlullar bəhsi üçün həll olma əyriləri ən az dövri sistem cədvəli qədər vacibdir. Niyə vacibdir? Çünki siz bu əyrinin köməyi ilə təyin edə bilirsiniz ki, məsələn, bu şəkərdir, eləmi? Burada isə duz var. Təyin edə bilirsiniz ki, hansı temperaturda o maddənin həll olması nə qədər olacaq? Məsəl üçün, baxın, burada temperatur 20 dərəcədir. Burada nə görürsünüz? 200 görürsünüz, eləmi? O deməkdir ki, 20 dərəcə Selsidə şəkərin suda həll olması 200. Miqdar olaraq həll olma əmsalının qiyməti nədir? 200-dür. Ya da temperatur artır, artır. Məsələn, müxtəlif temperaturlarda bu müxtəlif qiymətlər alır. Ona görə də siz bu əyrinin köməyi ilə hər hansı bir temperaturda maddənin nə qədər həll ola biləcəyini təxmin edə bilirsiniz. Ona görə çox faydalıdır, çox vacibdir. Qeyd edək ki, həll olma əyriləri, yəni bu gördüyünüz əyrilər doymuş məhlula görə qurulur. Doymuş məhlul nədir? Öncə bunu aydınlaşdıraq. Siz müəyyən bir temperaturda su götürürsünüz. O suyun içərisində bir maddəni həll edirsiniz. Müəyyən bir miqdar həll edirsiniz. Yenə həll eləmək mümkündür. Həll edirsiniz, həll edirsiniz və elə bir an gəlib çatır ki, sizin əlavə etdiyiniz yeni porsiyalar artıq həll olmur. Çökür. Baxın, həmin nöqtə
Həmin nöqtədə sizin məhlulu əlavə etmiş olduğunuz miqdar artıq onun nəyidir? Həll olma əmsalını təyin edir. Və bu nəyə uyğun gəlir? Doymuş məhlula. Doymuş məhlulun tərifinə görə deyirik ki, müəyyən temperaturda verilmiş maddənin daha həll ola bilmədiyi məhlula doymuş məhlul deyilir. Amma doymuş məhlul həll olmanın sonu deyil. Qeyd etmək lazımdır ki, bizim doymamış məhlulumuz da var. Doymamış məhlul nədir? Siz o məhlul hazırlayana qədər ki, miqdarlar əlavə edirdiniz. Bax, həmin o miqdarların hamısı doymamış məhlula uyğun gəlir. Yəni, məhlulu doydurana qədər, belə deyək, əlavə etdiyiniz bütün miqdarlar doymamış məhlul hazırlanmasına xidmət edir. Yəni, məhlul nə zaman doyur? Onun yeni həll ediciyə münasibəti sıfır olduğu zaman, yeni həll edici porsiyasına qarşı artıq münasibəti olmur. Yəni, onun çöküntü şəklində məhlulun dibində qalır. Yəni, bu baş verəndə artıq məhlul olur necə? Doymuş. Bir də bizim ifrat doymuş məhlulumuz var. Dedik ki, həll olma temperaturundan asılıdır, eləmi? Qrafik üzərinə bir də qayıtmaq istəyirəm bu şəkilə paralel olaraq. Dedik ki, temperatur 20 dərəcədir. 200 qram 1 litr üçün şəkəri həll etdiniz və məhlul doydu. Bu sondur mu? Xeyr, son deyil. Bu qrafik göstərir ki, əgər siz temperaturu 60 dərəcənin üzərinə qaldırsaydınız, baxın bura fikir verək, 60-ın üzərinə. Bu zaman maddənin həll olması 200-dən 300-ə doğru dəyişərdi. Və deməli, siz temperaturu artırmaqla yeni maddə porsiyalarının həll olmasına şərait yaradırsınız, eləmi? Bəli. Və bu zaman siz qaldırırsınız temperaturu 60 dərəcəyə, lazım olandan artıq miqdarda şəkəri deyək, həll edicini deyək, maddənin içərisində həll edirsiniz. Sonra soyuma prosesini aparırsınız. Yəni, məhlulun temperaturunu təzdən 60-dan salırsınız 20-yə. Bu zaman nə baş verir? 20 dərəcə Selsiyada o maddənin həll edə biləcəyi maddə miqdarı, o həll edicinin daha doğrusu həll edə biləcəyi maddə miqdarı 200 qram idi. Amma siz bu dəqiqə onun içərisində nə qədər həll eləmişsiniz? 300 qram. Və bunu edə bilmişsiniz. Çünki sizin artıq əlinizdə doymuş məhlulun bir pillə yuxarısı var. Yəni nə var? İfrat doymuş məhlul. Və buna deyirik nə? İfrat doymuş məhlul. Yəni ifrat doymuş məhlul odur ki, biz maddənin içərisində doymuş məhlulda həll ola biləndən daha çox miqdarda maddə həll edirik. Təbii ki, bunun da tək yolu dolayısıyla orada maddəni həll eləməkdir. Yəni, temperaturu qaldırırsınız, həll edə bildiyi maddə miqdarı artır. Təbii ki, siz həmin miqdarı orada həll edəndən sonra temperaturu salırsınız təkrar aşağı. Yəni, orada da normalda ola biləcəyi miqdardan daha çox miqdarda maddə məhlulun içərisində həll olmuş olur. İfrat doymuş məhlullar çox maraqlıdır. Onlar davamlı deyillər, davamsız sistemlərdir. İfrat doymuş məhlul həllicinin müəyyən bir kristali ilə təmasda olduğu zaman artıq çökmə müşahidə olunur. Hətta çalxalandıqda belə ifrat doymuş məhlullarda çökmə hadisəsi müşahidə olunur. Yəni, niyə? Çünki o maddənin o temperaturda həll edə biləcəyi miqdar 200-dür. Əgər siz onu dolayısıyla aldadaraq, belə deyək, 300 qram maddə həll etməyə məcbur eləmişsinizsə, müəyyən bir şərait yaranan kimi o yenə də öz doymuş məhlul halına qayıdacaq. Yəni, özündə 200 qram maddə həll edib dayanacaq. Yəni, buna görə də bilmək lazımdır ki, ifrat doymuş məhlullar hər zaman doymuş məhlullara doğru keçirlər. Yəni, orada onlar daha dayanıqlı sistemlər olurlar. Bir də yaddan çıxmadan bunu da qeyd edeyim. Əslində, mən burada iki nöqtə qeyd eləmişəm, amma bilməlisiniz ki, sizdən doymuş və ifrat doymuş məhlula uyğun gələn nöqtələr soruşduğu zaman, bilməlisiniz ki, bu həll olma əyrisinin üzərindəki bütün nöqtələr, əyrini əmələ gətirən nöqtələr, doymuş məhlula uyğun gələn nöqtələrdir. Əyrinin üzərində, əyrdən yuxarı tərəfdə qalan bütün nöqtələr, ifrat doymuş məhlula uyğun gələn nöqtələrdir. Əyrinin aşağısında qalan bütün nöqtələr isə doymamış məhlula uyğun gələn nöqtələrdir. Səbəbini də az öncə izah etmişdik. Gəlin indi qatı və duru məhlullardan danışaq və aydınlaşdıraq ki, qatı məhlul nədir, duru məhlul nədir? Tərifə əsasən, məhlul müəyyən kütləsində və ya həcmində həll olan maddənin miqdarına məhlulun qatılığı deyilir. Yəni ki, qatılıq əslində sizin orada nə qədər maddə həll etdiyinizi göstərən bir kəmiyyətdir.
Burada qatlığın bir neçə ifadə üsulları var. Bunları qeyd eləyək. Faizli qatlıq var, molyar qatlıq, normal qatlıq, titrli qatlıq. Biz orta məktəb kimya kursunda baxırıq faizli qatlığa, bir də molyar qatlığa. Deməli, normal qatlıq və titrli qatlıq bizdə öyrənilmir. Bunları qeyd eləyək. Bir də burada çox maraqlı, üzr istəyirəm, bir qayda var. Deyir, az həll olan maddələrin doymuş məhlulları belə duru olur. Bu nə deməkdir? Bu deməkdir ki, biz doymuş məhlul və qatı məhlul anlayışlarını qarışdıra bilmərik. Bunlar ayrı-ayrı anlayışlardır. Nə demək istəyirəm? Əgər maddə suda yaxşı həll olursa, onun doymuş məhlulu təbii ki, qatı olacaq. Əgər maddə suda yaxşı həll olmursa, onun duru məhlulları belə doyacaq. Burada biz bir cədvəl var. Həmin cədvələ nəzər yetirək. Baxın, burada xörək duzu var, şəkər var, sönmüş əhəng var, gips var, gümüş bir klorid, bir də baryum sulfat. Bunların doymuş məhlullarında həll olan maddə miqdarlarını görürsünüz. Şəkərin doymuş məhlulunda 2040 qram bölü litr maddə həll olur. Amma baryum sulfatın doymuş məhlulunda 0,3 qram bölü litr maddə həll olur. İndi sual sadədir. Hansı qatıdır? Təbii ki, heç şübhə yoxdur ki, şəkərin məhlulu qatıdır. Amma nəyə nəzərən qatıdır? Baryum sulfata nəzərən. Əslində, baryum sulfat duru məhluldu mu? Özünə görə bəli. Amma siz götürüb baryum sulfatı gümüş bir xloridlə müqayisə eləyəndə, gümüş bir xloridin həll olması 0,1-2-dir. Baxın, onda gümüş bir xlorid baryum sulfatdan daha qatı olur. Fikir verdinizmi? Ona görə də qatı və duru məhlul anlayışı nisbidir. Əgər siz hansısa bir qatılıq ölçmə üsulundan istifadə etməmisinizsə, məhlulum qatıdır, məhlulum durudur demək sadəcə söz itkisidir, yəni vaxt itkisidir. Ona görə də biz məhlulun qatılığını ifadə etməliyik və həmin o ifadə etdiyimiz kəmiyyət bizə imkan verir ki, aydınlaşdıraq. Yəni onun qatılığı deyəndə nə başa düşürük? Yəni nə qədər qatıdır, nə qədər durudur? Bunların hamısını həmin o qatılıq ifadə üsulları bizə deyir. Burada bilmək lazımdır ki, məsələn, şəkər yaxşı həll olan maddə idi. Onun doymuş məhlulu qatı oldu, çünki 2040 qram içərdə maddə var idi və bu qatı məhlulu idi. Amma baryum sulfat misal üçün görürük ki, nədir burada? Az həll olan bir maddədir. Demək olar ki, praktik olaraq çöküntüdür və onun doymuş məhlulun içərisində sadəcə 0,3 qram hər litrində maddə var və deməli o nə ola bilməz? Qatı məhlul ola bilməz. Amma yenə deyirəm, gümüş xloridə baxdığımız zaman o ona nisbətən qatıdır. Yəni nisbət də qatıdır. Təbii ki, o bir duru məhluldur. İndi gəlin həll olma əmsalından danışaq. Biz az öncə qeyd etdik ki, bu həll olma əyrlərinin qiyməti həll olma əmsalına görə təyin olunur. Necə təyin edirlər? Gəlin buna baxaq. Məsələn, bu kalium nitrat var bizim burada. Bu kalium nitratı izləyək. Deməli, temperatur 10 dərəcə olanda kalium nitratın həll olması 20-dir. Fikir verirsiniz mi? Burada 20. Temperatur qalxır olur. Tutaq ki, bura gələk. 30, həll olma təxminən qalxır 40-50-nin arasında bir yerə. Fikir verirsiniz mi? Temperatur qalxdıqca bu həll olmada qalxır. Temperatur qalxıb olanda 80, bu həll olma artıq 150-ni keçir. Fikir verdiniz mi? Yəni həll olma temperaturla birbaşa asıldı. Birbaşa bunlar bir-birinə asıldılar. Və deməli, biz 1 litr suda verilmiş temperaturda həll olan maddənin miqdarını taparaq belə bir əyri qura bilərik. Və həmin o miqdara deyəcək həll olma əmsalı. Verilmiş şəraitdə maddənin 1 litr suda həll olaraq doymuş məhlul əmələ gətirən miqdarına həll olma əmsalı deyilir. Baxın, burada yenə də təkrar-təkrar bu doymuş məhlul anlayışının altından xətt çəkib onu bir də qeyd edirəm. Niyə bunu deyir? Deyir ki, bu əyrini əmələ gətirən nöqtələr hamısı doymuş məhlula görə təyin olunub. Hamısı doymuş məhlula görə. Ona görə də bu xəttin üzərində, yəni bununla yuxarı tərəfdə qalan istənilən bir nöqtə ifrat doymuş məhlula uyğun gəlir. Bununla aşağıda qalan istənilən bir nöqtə isə doymamış məhlula uyğun gəlir. Məhz doymuş məhlul üçün bu əyrinin özü təyin olunur. Yəni doymuş məhlulda hesablanan qiymətlər bu əyrinin özünə əmələ gətirir. Fikrimcə atır yəqin ki. İndi biz o həll olma əmsalını işarə edirik KH-la. Həll olan maddənin miqdarını suyun miqdarına bölüb vururuq minə. Məsələn, gəlin bura baxaq. Misal üçün, 100 hardadır? Burada.
100 hansı temperatura uygun gəlir? Bunu da işarəliyim, siz də görün. 100 hansı temperatura uygun gəlir? 60 dərəcəyə. Bu nə deməkdir? Bu qrafiki necə oxuyuruq? Bu qrafiki belə oxuyuruq ki, 60 dərəcə Selsi temperaturda kalium nitratın hər 1 litrində ya da hər 1000 gramında həll olan maddənin miqdarı 100 gramdır. Nə demək istədik? Yəni ki, fikir verin, burada həll olan maddənin miqdarı nə qədərdir? 100 deyiləmi? Burada bir problem var. Mənim deməli, grafikim 100 gram suya görədir. Ona görə burada bir anlaşılmazlıq oldu. İndi mən onu indi gördüm. Deməli, fikir verin, biz KH-ı özümüz tapmaq istəsək, KH bərabərdir yazarıq. Bir də burada bərabər qoyaq. Deməli, bizim nə qədər maddəmiz həll olub? Həll olan maddə yerinə 100 yazarıq. Çünki grafik nəyi göstərir? 100-ü göstərir. Böləyik, içəridə nə qədər su var? İçəridə də 100 var. Çünki grafikin kənarında deyir ki, 100 gram suya görə təyin olunur. Və grafikin qarşısında nə var? 1000 var. Və təbii ki, burada yüzlər, belə deyək də, burada ixtisar əməliyyatı aparsanız, 100 böl 100, belə, bunu da vurduz 1000-ə, burada qaldı nə? Elə 1000-in nəyi özü? 1000 nə? Qram bölünsün, nə? Qram bölünsün, nə? Litr. Ya da suyun sıxlığını normalda 1 qram böl kub santimetr qəbul etsəniz, o zaman elə o şəkildə olur. Yəni, burada qeyd etmək istədiyimiz nə idi? Yəni, bu hesablama aparılır və belə bir nəticə əldə olunur. Qaranlıq qala bilər. Qaranlıq qalan hissələrini biz ikinci videomuzda aydınlaşdıracaq. Orada biz məsələlər həll edəcəyik təbii ki. Bir də burada bir düstur var. Buna əlavə olaraq verilən bir düsturdur. Burada qarşı təyin eləmək üçün həll olan maddənin miqdarını məhlul miqdarından həll olan maddənin miqdarını çıxaraq alınan bir fərqə bölürlər. Bu mənası nədir? Deməli, siz əgər məhluldan həll olan maddəni çıxsanız, yerdə qalar nə? Su. Və deməli, elə dolayısıyla bu yuxarıdakı düsturdur. Həll olan maddənin miqdarını suyun miqdarına bölüb vurursunuz nəyə? Minə. Bu qədər sadə. Bir də burada yaxşı həll olan, az həll olan, bir də praktik olaraq həll olmayan maddələr üçün miqdarlar var. Yaxşı həll olan maddələr üçün hər qramında, hər litrində 10 qram və daha çox həll olma varsa, buna deyirik yaxşı həll olan maddə. Az həll olan maddələrin hər litrində, yəni burada söhbət suyun miqdarından gedir, hər litrində 0,1 %1 qramdan başlayaraq 10 qrama qədər bu aralıqda həll olursa, buna deyirik az həll olan və praktik olaraq həll olmayan maddələr üçünsə həmin miqdar 0,1 qramdan daha azdır. Yəni 1 litr suyun içərisində 0,1 qram və daha az maddə həll etmək mümkünsə, bu zaman deyirik bu maddə praktik olaraq həll olmayan bir maddədir. Bir də bu əyrini keçmədən öncə deyim ki, maddələrin temperatura qarşı münasibətləri də fərqlidir. Məsələn, burada elə qrafiklər var ki, temperaturdan çox kəskin şəkildə təsir alır, çox çevik yüksəlirlər. Amma elə qrafiklər də var ki, onlar temperatur artdıqca, demək olar ki, dəyişmir və hətta temperatur artdıqca aşağı doğru gedən, yəni azalan qrafiklərimiz də var. Məsələn, burada serium sulfatı görürsünüz. Həmin serium sulfatın həll olması temperatur artdıqca azalır. Bu da çox maraqlı bir məlumatdır. Tapşırıq nümunəmizlə tanış olaq. Baxın, şəkərin həll olma əmsalı 2000 qram bölünmüş litr qəbul edərək onun doymuş məhluldakı kütlə payını tapın deyir. Belə bir məsələ verir. Həll olma əmsalı 2000 qram böl litr deyir. Nə demək istəyir? KH-ın qiymətini verir sizə. Deyir, KH bərabərdir 2000 qram bölünsün litr. Çox gözəl. İndi biz belə bir tənasib qururuq. Deyirik ki, omega qədər maddə, omega nədir? Faizi qatlıqdır. Əgər faizi qatlığın nə olduğunu bilmirsinizsə, ikinci videodan faizi qatlığa baxıb sonra bura qayıtmağız məsləhətdir. Faizi qatlıq nə idi? Faizi qatlıq o idi ki, maddəni suda həll edib bir məhlul alırdıq, sonra maddənin kütləsini məhlulun kütləsinə bölürdük, yüzə vururduq və oradan faizi qatlıq alınırdı. Bu faizi qatlıq təkcə kimyanın mövzusu deyil yeri gəlmişkən, riyaziyyatda da bir çox məsələlər məhz faizi qatlıq üzərində qurulur. Qaydaq tənasibimizə deyirik ki, omega qədər maddə 100 çıx omega qədər suda həll olur. Çünki 100 ümumi miqdardırsa, siz oradan omeganı, yəni həll olan maddəni çıxsanız nə qalır? Su qalır. KH qədər maddə isə 1000 qram
suda hallolur. Çünkü Kaş'ın tarifine göre 1 litre suda, yani 1000 gram suda hallolan maddenin miktarı Kaş'a tayin edilir. Bu aydındır. Bu tenasüpten bir hesaplama paranda Kaş beraber de omega bölünsün, 100 çıkılsın omega vurulsun, 1000 diye bir düstur alınacak. Nece alınacak? Buradan böyle bir hesaplama yaparız. Bu tenasüpten Kaş beraber de 1000 omega bölünsün, 100 çıkılsın omega yazırız. Buradan riyazi çevirmeler gelir. 1000 omega beraber de Kaş vurulsun, 100 çıkılsın omega. Burada 1000 omega beraber de Kaş vurulsun 100'e. Mötezen için açırız bilirsiniz. Kaş vurulsun omega olur. Burada bu şekilde bir 1000 omega üste gelen Kaş beraberdir 100 Kaş yazırız. Ve burada omega'nı mötezen haricine çıkardırız. Orada ahırdaki mötezen benim səhv düşüb. Ona fikir vermemenizi xahiş edirəm. Ve mötezen haricine çıkardığından sonra elimizde kalır belə bir düstur. Yani 100 KH bölünsün, 1000 üstə gələk KH. Buradan da rəqəmləri yerinə qoyuruq. Yerinə qoyduğumuz nədir? Bunu da yadınıza salın bir. Baxın, burada 100 öz yerində, 100 buradadır. KH 2000, niyə? Çünki məsələnin həllində KH-ın qiyməti bizə 2000 olaraq verilmişdi. Burada da 1000 üstə gələk təzədən 2000, niyə? Çünki o da yenə KH-ın qiymətdir. Və buradan da hesablama nəticəsində təxminən 66,7%-li bir məhlul alınır. Burada iki vacib düstur aldıq və bu iki vacib düsturu siz qeyd eləməlisiniz. Birincisi, omega veriləndə Kaş'ı tapmaq üçün düsturdur. Mən bu düsturun çıxarışlarını da verdim ki, yəni necə çıxdığı da aydın olsun. Birinci vacib düstur buydu. İkinci vacib düstur isə Kaş veriləndə omega'nı tapmaq üçün düsturdur. Və burada da görürsünüz həmin düsturu, bura qədər olan sizə də, burada. Bu da həmin ikinci düstur. Yəni bu iki düsturun köməyi ilə, əgər sizin əlinizdə Kaş varsa, omega istəyirsə, o cür tapa bilirsiniz veya omega varsa sizin elinizde karşı istiyorsa onu da bu cür tapa bilirsiniz. Tabii ki məhlul məsələlərinin yenə deyirəm riyazi usulları axırıncı variantdır. Məhlul məsələlərinin bir çoxunu riyazi usul tətbiq etmədən də adi məntiq təfəkkür və hesablama yolları ilə həll etmək mümkündür. Bir çoxunu. İndi elə məntiq məsələləri var ki onlarda düstur tətbiq olunmalıdır. Təbii ki, məhlullardan danışıram. Ona görə də biz ikinci bir video çarxı hazırlamışıq sizin üçün. Həmin video çarxda biz məhlullara daxil olan, məhlullar bölməsində öyrənilən bütün düsturların işləyişinə baxacaq. Yəni, həmin düstur hansı məsələ üçündür və həmin düsturu necə tətbiq etmək lazımdır. Və icazənizlə mən video çarxı burada yekunlaşdırmaq istəyirəm. Videonu izlədikdən sonra bəyənməyiniz çox vacibdir. Bunu bir təşəkkür olaraq qəbul edin videomuza qarşı. Çünki sizin bəyənməyiniz bizim videoların çaxlarımızın daha böyük kütləyə çatmasından kömək olur. Və quizimiz yaddan çıxmasın. Videonun aşağı hissəsində linkini yerləşdirmişik. Sualınız, təklifiniz və ya hər hansı bir çatışmazlıq barəsində şikayətiniz varsa aşağı rəy bölməsinə qeyd edin. Və paylaşmaq da artıq öz işiniz maraqlıdırsa paylaşa bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.